توكل هو أساس توكل العمل قلو على الله وصري سبحانه غتا وتعالى، رخصات تعرف تلقان من سبب أرن يتقبل قلوب الأسباب في الشانو الأمور بلان شنش نب أو يتقبل وقا متن الأمور بغلو بالأمر طيانو الثاني، صدق شوا صادق إتب توكل قلو إش نشتدان في ترا اعتمادك على الله، برنشيسي واثق شنش نب أن أو الله وقا طيانو سبحانه وتعالى متلانو كلا إكنشيسي الله إن وغدا معي سن ربي هيش سيهدي. شكسس وتيشك إكانا شانو موسى عليه هل أخذ السلام وزنن الأسباب؟ قومنا يوك صدق شنقطة منم الشكر، ربم منم بلام خام او من صدق الترو يلدان أولو براشاق الثقة، دي وأخذ بالأسباب Üçüncüsü المعروفة، şəriətdə وقص rüxsət العلماء edilən səbəblər رحمهم qına الله qullanı. تعالى Qalimlər التوكل təvəkkülünü إلى üç الأمور türə bölərlər. Birincisi, الاعتقاد fayda المطلق gətirişi, həmbələdən arındırışı بالإيمان bardək Allah qına ikənənə والاعتقاد inanıb, barlıq بالتوكل işlərini التفرق də على الله Allahqa tapşıru. والصرف لغير لا Əgər شرك kişi فيه. Allahdan qala başqa təvəkkül qıla ikən, bu الثاني zor şirk bulub sanala. اعتماد İkincisi, على حي muhtaclıq və معنوي nindidir الاتصال tiri bolğan kişiyə هذا شرك ümidlənu. أصغر. Mınısı kişi şirk bular. بعض الناس تسأل Misal üçün, أين əgər bir kişidən sorasam, تنفق sin على نفسك özünün ولا مال، bağlarını تقول nişik لا təmin أملك. etəsin deyib. Əytə, hökumət başlığı birədi. Yarar, لو ما ə جاءني hökumət başlığın الأمر ölsə nişlisin? أتشرد Turu أضيع urundan mahrum qalam, uləm وماذا yuğalam deyib. Bu muhtaclıq bilən أفتقر tiri kişiyə إلى حي ümidlənu. فهذا Həm شرك bu أصغر. kişi şirk bulub ولو tura. قال Şuna إن qura, قطعت əgər bu نفقك kişi hökumət başlığı bar tik səbəb kinə, lakin rizqlandırışı سمح Allah رسول deyib الله etə تعالى ikən, فهذا لا إشكال. mınısı dürüst bula. الثالث Üçüncüsü vəkalət. وكالة. Misal üçün maşına satıb alını fələn fələn kişiyə şandırdım, yüklədim deyib. يصح أن تقول Mənə bu وكلتني vəkalət فوض bula. فلان، Həm bu rüxsət edilgən. اشتري لي سيارة جوال. Şuva yox. لا Allahqa, يمكن sünundan fələn fələn kişiyə أن təvəkkül يقال qıldım deyib توكلت على əytü də الله tıyıla. Ni üçün sün Allahdan ثم qala على başqa فلان. kişilərə təvəkkül qılırğa yaramay. لا يمكن. من Şünki قال لك təvəkkül توكلت qılu ul yürək ğibadəti. من هذا Əqibətini قلبي لا Allahdan qala أستطيع bir إلا kişiyə أن də bağışlarğa yaramay. على الله. Büyük Rabbimiz, əgər müminlərdən bolsağız, bari tek Allahqa ona təvəkkül qılığız deyib شرط aytar. الإيمان Demək, bir Allahqa ixlaslıq bilan إخلاص təvəkkül qılu لله imanın سبحانه şartı bulub وتعالى. tura. Şulay Rabbimiz aytar, kim Allahqa təvəkkül qıla, Allah ona jitar. ومن Yani buldu, يتوكل على başqa الله nəsəgə ol muhtaç deyil. فبالتوفيق كافي. Qoy bir قال بعض qalimlər, العلماء təvəkkülün يكفي fazilətini anlar üçün şuşu ayət صدق jitar هذه deyilər. الآية. Şuna görə Allahqa نعم təvəkkül qılan kişiyə bir kim də ziyan gətirə اتعاقبته almayacaq. حسبه إذا Allah بلغت Qur'an'da الأمة. aytar. نعم Alarga وتوليت Nuh بعد turunda الوحي xəbərini وأنذروا به oqadı. يا قوم إن كان Mənə كبر ul عليكم öz مقامي qovmuna aytdı. وإعادة الله فعل Əgər الله sizgə minim فهو arağızda كافي. bulum, əgər sizgə minim arağızda bulum, Allahın ayetlərin isinizgə tüşürüm ağır bulub, minə ziyan gətirə diləsəgiz, bir Allahqa ona təvəkkül qılan. Өзігіз, һәм Аллаһтан башқа ғибадат қылған иптәшләрегіз белән бергә жиылып, миңа қаршы ғәмәлләрегізне ашықтан ашық эшләгез һәм мине кешіктермәгез. Аллаһның илшісі Нух аларға, миңа қаршы болған ғәмәлегіздә бүтінегіз бергә жиылыгыз, бердән болыгыз. Шулай ук Аллаһтан қала ғибадат қылған иптәшләрегізне дә үзегезгә ярдәмче итеп алып, миңа қаршы эшләячәк ғәмәлегізне яшереп тормагыз. Ашықтан ашық эшләгез диде. Яғни мені өтіресігіз келсе, бүгін өтірігіз, ертеге қалдырмағыз деді. Бірер нәрсе ішлей алдылар ма алар? Аллах білен он дейден бір нәрсе де ішлей алмадылар, шынки Аллахның елшісі Аллахқа тәуәккел қылдым деді. Кім Аллахқа тәуәккел қыла, аңа Аллах жете қала. Ибрахим, Аллахның аңа салаваты хам сәлемі болсын. Утқа ырғытылғанда әйтті, Allah mənə jitə qala, ул ин яхшы химаячы, саклаучы диде. Allah Subhanahu wa Ta'ala, Ey Ут, Ибрахим үшін салқын хам имин бол диде. Шулай ук пиғамбәрибіз да Ухуд суғышында болған вақиялардан соң бізге Allah jitə, хам ул ин яхшы химаячы диде.